dövlətin ayırdığı pulu, sərmayəni bütünlüyü ilə demək olar ki, dağıtıb yığıblar öz evlərinə, öz mülklərinə, öz səltənətlərinə xərc eləyirlər. Cəmaat nə istəyir qoy eləsin, nədir istəyir qoy yaşasın. Sabirabad rayonunda su problemi dəyişilməz olaraq qalır. Belə ki, kanalımıza müraciət edən rayonun kənd təsərrüfatı ilə məşğul olan sakinləri bildirir ki, bu il əkin əkmələrinə baxmayaraq onları suvarmaq üçün su yoxdur. Bu səbəbdən də əkinlər qurumağa başlayıb. Dünənləri saat 9-dan bu günləri saat 9-a qədər 250 litr sərarəkə yandırmışam, hektar yarım yeri mən su arəmirəm. Gedib gör vəziyyət nə yerə çıxıb, dubur ya deyilən kanalın qabağından kollektorun bağlamışıq, su kollektor çıxan zinə kollektorlarının qabağını bağlamışıq, gətirib kollektordan su götürüb, dünyanı su götürən vəziyyətdə başına. Su götürüb, gətirib pambıq su arıram. Hek 3 hektar yeri su armağa 600 litr məndən sərarəkə gedir. Götürüb cındır verirlər mənə, apar gündən gedir yeri su var. Ha, belə zülüm ola. Dövlət bunun üçün sərmayə qoyub, pul qoyub. Deməyib ki, aparın yığın 600-a. Xahiş edirik İlham Əliyev cənablarına, yuxarı güc strukturlarına, bu Sabirabadın bu vəhşilərinə qarşı tədbir görəsiniz. Mehdinin altında 40 minlik, 30 minlik maşındır. Sürdü ki maşın. Mən ancaq 40 yaşım var, sürə bilmirəm o maşından. Çöllərdə gecədə lapat gəvir, mal saxlar. Təsərrüfatla sürə bilmirəm. Səliyərkanı, dövlət ayırdığı vəsait o səliyərkanı. Traktoru verir, səliyərkanı tökürsə, traktoru götürüb aparırlar. Deyir, gedin hara deyirsiniz, deyir, mənəm. Bilmirsən, traktor gedir, səliyərkanı verən də orada, yoxsa traktoru verir orada. Müdür də bura bax, yoxdur. Tapılmır, otağında müdür tapılmır. Deyirlər, gedin dərdinizi kimə deyirsiniz, gedin deyir. Heç mənə telefon açmıyor. Yoxsa bizə o torpaq verildi ki, gedin ay kətsi, sənin iş yerində. Əkün, tökün, dolan ay kətsi. Bir gün həmən bizim o iş yerimizi su idarəsinin müdürü bağlayır. Rayonun Axtaçı, Şəhriyar və Xəlfəli kəndində təsərrüfatla məşğul olan sakinlər bildirir ki, vəziyyətləri çox acınacaqlıdır. Su idarəsinin rəhbəri suyun qarşısını bağlayaraq onların əkinləri suvarmaqlarına maneə törədir. Və buna görə də sakinlər rəhbərliyin bu hərəkətinə etiraz olaraq aksiya edirlər. Qazılmır. 2 ildir. 3-cü ildir qardaş. 3-cü ildir. Qazılmır. 3-cü ildir. Bir dənə. Qabağa getdikcə hamısı bənddir. Hamısı bənd kanallarına bu kanal. Torpaq vurulub, nə hündürlükə, texnikanın ağzı da çatmır qazmağa. Heç bir şey. Yoxdur. Bizə artı dərəcə xahiş edir, bizə köməkli gələsinlər. Bu işə baxılmazsa həmişə də belə olacaq. Yenə də zülüm. Bizi prezidentin üstə qaldırırlar. Bizi prezidentin, aşağıdakı bu məmurlar bizi prezidentin üstə qaldırırlar. Deyir, gedin dərzi hara? Hara deyirsiniz, deyir, gedin dərzi. Kimə arxalanır ki, bu boyda bizim möhtərəm prezidentimiz var. Bizim qurur yerimiz prezidentimizdir. Bunlar kimə arxalanır, başa düşə bilmir. Bu işə baxılsın da bir dəfəlik. Havaya oturublar orada maaş alırlar. Nədir bunlar suvenirdir? Şəkil çəkdirməyə gəliblər ora. İnanırıq, xidmət eləyirik. Bunlar ancaq Azərbaycan xalqın parçalayanlardır. Möhtərəm prezidentimizə hörmətsizlik eləyirlər birinci növbədə. Olmaz bu. Səliyərka ildə ayrılır, vəsait ayrılır, bebələ vəsait ayrılır kanallara. Ondan sonra şuluzlar qoyulmalıdır. Ondan beton qatışdıran maşın verir. Heç bir yox. Hara şuluz qoyulur? Mən gedim nə qədər heç bir yerə heç zad eləmir. Motor almışam ki, yer su aracam. Su hanı? Nə ilə suluyayım mən yeri? Yeri hardan verim suyu? Hardan gətirmişsən? Motor almışam ki, yer su da yoxdur. Çək o tərəfləri Hamısı fermerlərdir, pambıq əkən fermerlərdir. Su ilə problem yaranır, ona görə hamısı bu günləri prezidentdən dəstək, kömək istəyir. Ne bilən millət? Hamısı ayağa qalxıb günləri susuzluqdan. Qlavni kanalda su. Yaxşı su dedi. Su yaxşı doldu. Şuluzları vurublar. Bunu bağlayıblar. Kəs sakinlərin ancaq ayağa qaldırmaq da sarı. Kanalda dolub.
3000 hektar alır. Yaxşı çək. Bu yüzden sen bir de aşağıdan çək. Yerlerdi, gözden atalım. Aşağı bitti. Şunuzun ağzına bak. Bağlı, bana şunuzu da bağlı. Sabrabat'ta su idarası adlanan bir kurum bize bu zulüm eləyir. Yazıdır məlumun. Bak onu bağlayıp ki, 5 kəndin ərazisine gedən su geçməsin. Kəndin çorayı oradan çıkıyor. Şunu da bağlayıp, yolu da bağlayıp. Ne oldu? Biz bunun için sizin nereden bağlayıp? Kardeşim, bu duyurum ki, sizin. Biz bunu da şey deyiz. Dağ deliyorum, kömək, yardım istiyorduk. Bizi məhv eləmək istiyorduk. Kaldıramım da bunu. Bir tane, 5-6 tane bağlayıp, bizi məhv eləmək. Bu kəndin məhv eləmək, 3 tane para kəndin. Dövlət büdcəsinə maliyyələşən Sabrabadın su idarəsinin baxışı budur. Halçıq vurub, var mı onlar? Bakan dəbərdə onu. Gələ o kollektor əldə çəkəm. Altdan yuxarı. Gedək sizə mən su göstərəcəm. Harda su nətər olur göstərəcəm. Hektar ərazini suvaran kanalın günlər üzərinə baxır. Gerek. Xalqın həyatında saxlayıb, səlli arkası yoxdur ki, kanalın suyunu hamarlayan. Gör, harada saxlayıb, neresi? Dövlət büdcəsindən görün, nətəri pulu silirlər. Şafiqlə, Mehdi görün, nətəri dövlət büdcəsindən pul sildir. Yəni, sadəcə olaraq bunu qazmalıdır, sepli, keçmiş o sepli traktorlardan troslular qazmalıdır, bu qılavni kanalı. Gətiriblər, konu salıblar bura, görək ki, bunlar iş görür, dövlət büdcəsindən pul silirlər. Baxın, yentilərinə baxın, sadəcə olaraq qırağın qaşıyır, belənti çolun götürüb, ifso ad olsun ki, kanal qazıldı. Baxın. Yəni, buranı qazıbsa. Baxın, baxın. Qazıbsa, buranı palçıqa hanı. Baxın. Çatdığı buradan çatdığı palçıqa hanı. Baxın. Kanal qazırlar, zamanlar qazırlar. Baxın, baba, sadəcə bu kənd sakinlərin əyağa qaldırmaqdır. Yəni, 4 kəndin sakinlərin əyağa qaldırmaqdır ki. Fikir verin. Bunun vurduğu qoşa baxın, kanalın eninə baxın. Eninə baxın, onda qoysa baxın. Görün bu indi palçıq adam götürün. Gör, hala fardı. Kırağın yalanını təmizləyəcəni. Ayrıdığı dövlətin, ayrıdığı vəsatı Şafiq Məllim, Mehdi 68, Yeməkdən Sarı, Tətri Qodlar bura. Gör, kanal qalın. Qoysə qalın. Baxın, məcbur olub, qılavını cəmat kəllektiri bağlayıb, kəllektiri bağlayıb, o bilən ki, məcbur olublar, su suvarırlar. Yəni, qılavını kanalda da görürük ki, su sahələrə verilmir, sadəcə olaraq insanları bezdirirlər ki, pambıq əkilməsin. Baxın, kəllektir bağlan. Su götürək, kanal idarəsi bizə imkan vermir, su idarəsi bizə su vermir. Gör, nə qına qalmışıq, qurunç suyuyla, qurunç suyuyla əkin suvarırıq. Yerləri şoranlaşdıracaq, məhv olacaq. Bu bir, ikinci bir yandan bu motorla suvarılan suyun müddəti bir həftədir. Bu iki, üçüncü bir yandan da ki, bunun üçün gedən vəsait əkinçiyə, əlalxüsus əkinçiyə sərf eləmir. Hələ başqa bir variantını demirəm, əkinçiyə qəti olaraq sərf eləmir ki, oradan pul qazana nəsə. Biz oradan nə götürür, nə də verir? 3 günün ərzində 360 litr sərayka yandırmışam. Pambıq suvarmağa, 3 hektar yarım pambıq suvaramıram mən, gəlin gedək göstərim onu sizə. Mehdi deyir ki, gedin, dərdinizi hara deyirsiniz, deyin. Mən vermirəm traktor. Burada sağ olsun alim müəllim, Allah onlara nə rəhmət eləsin, bizə köməklik eləyib. Bağlamışıq ki, su qalsın, kəllətdirəm, motorun biri buradadır, sahəyə vururuq. Pomidor, bostan, qarpız, pambıq, burada motorun. Deyir, siz kimsiniz, kimə də sözünüz gedə çatar? Ha, Mehdi, Mehdi müəllim, bəli. Ketman götürən elə kim olmur? Mehdi müəllim, bəli. Biz vətəndaşları saymırıq, qapını orada bağlatırıb suyu dərəsində. Bıraqmıyır. Müdürlə danışmağa icazə verir. O qalıb ki, o deyək ki, o obyektə mənim daxildir.
deyir de, deyə yox, deyir. Mehdi. Baxın. Bu kollektorundan məcbur qalıb, kollektorlar bağlanıb, belə motor vasitəsilə suarılır. Bu da şor sudur. 2 ildən sonra torpaqlarda da şorlaşma gedəcək. Su. 2 ildən sonra torpaqlar bir yararsız bir halda olacaq. Pambığı belə bir şeylə suarılır. Böyük motorda vermirlər. Sakinlər öz balaca motor, öz güclərinə balaca motorlar alınıb, balaca motorlar alınıb belənsiz suarılır. İşte motor vurur, su o yandan dönüb gör nə tərinə. O başa çəkir motora. Sakinlər ancaq kollektor. Məcburdur. Bu şor suyu vurmağa məcbur olublar. Bu da ki sahələrin demək 1 ilə 2 ilə məhv olmasıdır. Bu da bizim su kanalımız. Fikir verin. Valla. Amma qoyasan Şafi günəm. Mehdi dövlətin büdcəsindən ancaq özlərinin büdcəsinə pul götürdü. Yalandan da ad qoyalar ki kanalı qazılır, su verilir. Baxın kənd sakinlərinin vəziyyətinə bax. Bu da yuxarıda göstərdiyim o kanalın əyəq hissəsidir. 6 kəndə baxdıq, kanalın əyəq hissəsidir. Yəni bir də aba əkin sahələrimizdir. Gəldik əkin sahələrimizi çəkək. Bu bizim qlavni kanalımızdır. Fikir verin. Yəni bu indi bir də hal-hazırda pambıq suarıldı. O pambığın kanalının zinəsi verib bu izə. Kanalların vəziyyətinə bax. Bugünkü günü mən deyirəm, cənab prezidentimə özümüzü tutub deyirəm. Şafiq ilə Mehdi öz büdcələrin büyünləri doldururlar. Bu xəstəliyin başı alıb türüyən elədi ki, vaxtı milləti əsir yesir eləyiblər. Milləti prezidentlə üz-üzə qoyurlar. Fikir verin, əkin pambıq sahələrimizə fikir verin. Fermerçilər nə zülüm çəkir. Bax, biz 2 ildən sonra bu torpaqların hamısı gedəcək şorqata, məhv olacaq. Biz 2 ildən sonra bu torpaqları əkmək qeyri mümkün olacaq. Nəzün ki, şor kollektor adlanan kollektorlar var kəndin içindən keçən. İndi özünüzə gördünüz ki, motorlarla həmin kollektorların suyunu vururuq bu əkin sahələrinə, pambıqlara. Nətər, amma dövlət başçımız bizə bütün fermerçilərə göstəriş verdirdilər ki, qaroçi, heç bir çətinlik olmayacaq, hər bir problem özü həddini yerində də həll olacaq, amma bizim günlər nə şikayətimizə baxılmır, nə su verilmir. Baxın, motor özümüzün vasitəsilə salyarka alınır. Salyarka özümüzün vasitəsilə alınır. Büdcəmizin pulundan alınır. Hektarına məntəqə motorun 30 manat pul alır. Mənim 30 hektar pambığım məhv olur. 30 hektar pambığdakı hesab elə 30 manatdan gör nə qədər pul eləyir. Tək məndə. İndi məndən başqa indi gör başımda olan dəstələrdə hərəsinin 20 hektar, 40 hektar, 50 hektar pambıq olanları var. Görün indi onlardan indi gör nətər motora pul yığırlar. Və yaxud nətər əkir. Bizə deyirlər ki, bu ildən pambıq əkmir. Konkretini əkmir. Da ki, bu il əkmirsiniz, səhv eləyib əkmirsiniz. Bir də belə səhv eləmir. Pambıq konkretini əkmir. Bax. Hamısı fermerlərdir, bax, yığılır ki, bunlar etiraz edirlər. Hamısı sudan sarıyor, bir dəqiqə etiraz edirlər. Yəni,
Bu da cəmaatın yonca sahələridir fikir verir. Susuzluqdan vəziyyət gör nə gündədir. Acına dağılır. Sabirabadda bir dəqiqə vəziyyət bərbat halındadır. Vətəndaşlar kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edir. Onlar bu məsələnin araşdırılmasını və onların su ilə təmin edilməsini xahiş edir. Göz texnikanı gətirib harada gizlədiblər, ağaclığın içində. Şafiqin qəbuluna gedirsən, Şafiq adında müdür veriblər, qəbuluna gedirsən insanları söyür və təqqir edir. Deyir, yanacaq yoxdur, dövlətin ayrıdığı yanacaq bugünkü günü satılıb yiyilir. Biz dövlət başçımızdan kömək sürür, bütün kənd sakinləri, ahali. Mən dövlət başçıma özümü tutub deyirəm, mən 30 hektar pambıq əkəndə dövlət başçıma bütün fermerçilərə dedi ki, yəni suyla, hər bir şeylə təmin olunacaq, insanlara köməkli olun. Günləri heç bir köməkli yoxdur, pambıq yanır. Bu da ki, Şuluzlardır, Sabir kanalında yaradılmış 4 kəndin ərazisinə su vermək üçün. Şuluzları qaldırıblar göyün üzünə, 20 gündür kultivator çəkilib pambığa, amma bir qaşıq olsun su yoxdur. Əkin sahələrində çəkəcəm, göstərəcəm. Bax, Qlavni kanalın suyu budur. Su, lap gözəl suyumuz var Qlavni kanalda, amma sahələrin heç bir kanala qazılmadığı üçün əkin sahələrində su yoxdur. İçməyə suyumuz yoxdur, bir qaşıq olsun.